Azərbaycan hekayələri. Şəhzadə axtarışında. Biri var idi, biri yox idi. Orxidey adında bir kral var idi. O krallığı sevgi ilə idarə edir və öz xalqının qayğısına layiqincə qalırdı. Xalqı da öz növbəsində onu o ki var tərifləyirdilər. Belə bir kralın xoşbəxt yaşadığını fikirləşmək olar. Amma bu fikir kral Orxideyə aid deyildi. Zat-ı aliləri güclü, ağıllı, dahi bir hökmdar idi. İşə bir bax, kompliment üçün çox sağ olun. Buyurun, cənab. Amma baxmayaraq ki, o belə gözəl keyfiyyətlərə malik idi, öz sevincini bölməsi üçün onun həyatında heç kəs yox idi. Bunu deyəndə mən kraliçanı nəzərdə tuturam. O, hər yerdə özünə yaraşan bir xanım axtarırdı. Ancaq uyğun olan birinə rast gəlmirdi. Bunun kimi? Bunu niyə əldən buraxdınız? O, mənim heç bir zarafatımı başa düşmürdü. Onlardan heç biri oynayıb gülə bilmir. Yaxşı, bəs siz necə kraliçə istəyirsiniz? Macaranı sevən olsun, ağıllı və şən olsun. Siz başa düşürsünüz, nəyi nəzərdə tuturam? Maraqlıdır, mən onu nə vaxt tapacam? Belə günlərin birində o öz krallığının limanında bir ticarət gəmisi gördü. O fikirli gəmiyə baxdı və yəqin ki, onların hansı macəralardan keçib gəldikləri barəsində düşündü. Görəsən, mən dəniz qulduru ilə evlənə bilərəmmi? İnanmıram ki, bu sizin adamların xoşuna gəlsin. Həqiqətən də. Orxidey dənizçilərə nəzər yetirərkən, birdən ağlına yeni bir ideya gəldi. Dəniz tacirləri bütün dünyanı gəzirlər. Bəlkə onlar mənə uyğun olan xanım haqqında bir məlumat verə bilərlər. Və beləliklə, Orxidey təəccüblənmiş tacirlərə yanaşıb, onlara öz sualını verdi. Maraqlıdır, sizə layiq xanım, zat-ı aliləri. Uzaq qərb krallığının şahzadəsi Elena necə? Eşitdiyimə görə, o öz gözəlliyi ilə dillərə düşüb. Hələ onun atasının sehirbaz olduğunu demirəm. Niyə o indiyə qədər heç kimə ərə getməyib? Biz onun necə hamının əlindən sürüşüb çıxdığı haqqında qəribə hekayələr eşitmişik. Sürüşüb çıxdığı haqqında? Hə, mən elə sürüşüb çıxmağını deyirəm. Mən də bunun nə olduğunu başa düşmürəm, amma biz belə eşitmişik. Eşitdikləri onu bir qədər çaşdırsa da, bu söhbət kral Orxideyin çox xoşuna gəldi. Mən Şahzadə Elena ilə maraqlanmaq istəyirəm. Gözləyin, amma onun krallığına gedib çıxmağınız üçün sizə 10 il lazım olacaq. Nə? Və 10 ildə geri qayıtmağınız üçün. Həqiqətən də, bu eşitdiyi xəbərdən kral Orxideyin ürəyi qopdu. Necə də axmaq vəziyyətdir. O tacirləri mükafatlandırdıqdan sonra dərin fikrə gedərək geriyə öz sarayına qayıtdı. Çox fikirli olduğundan hara getdiyindən xəbəri yox idi. Zat aliləri, kral Orxidey. Nə? Oo, mən hardayam? O, taxıl yetişən zəmiyə gəlib çatmışdı. Zəmi elə ecazkar qızıl rəngə boyanmışdı ki. Sözsüz ki, bu torpağın fermerləri səmimi və yaxşı adamlardılar. Kral Orxidey ətrafa nəzər saldı və qızılı zəmidə işləyən 4 kişini gördü. İşçilər görəndə ki, kral onlara tərəf gəlir, onlar cəld ayağa qalxdılar. Bu zəmi kimə məxsusdur? Bizə məxsusdur, zat-ı aliləri. Biz qardaşlar sadə bir kəndli ailəsindənik. Biz toxumu emal eləyir və əkirik. Bundan başqa özümüzə məxsus xüsusiyyətlərimizi də qoruyub saxlamağa çalışırıq. Oo, mənə maraqlı gəldi. Onlardan soruşun ki, hansı xüsusiyyətləri nəzərdə tuturlar? Mən demək istədim, zəhmət olmasa zat-ı aliləri. Beləliklə, kral gənc kişilərdən özlərinin xüsusi cəhətləri barəsində soruşdu. Buna cavab olaraq, böyük qardaş Edmund dedi ki, o elə hündür bir güllə tikə bilər ki, oradan baxanda bütün dünyanın sirlərini bilmək mümkün olar. Kossa adlı ikinci qardaş isə elə bir qayıq düzəldə biləcəyini dedi ki, bu qayıq hətta krallığın ən yaxşı qayığını da ötüb keçə bilər. Məncə bu sadəcə lovğalıqdır.
amma çox cəlbedici səslənir. Üçüncü qardaş Damien dedi ki, heç bir varlıq onun əlindən qaça bilməz. Çünki o hər bir şeyi tutub saxlayan bir alət düzəldə bilər. Və hara düşməyindən asılı olmayaraq onu tutub saxlaya bilər. Bütün bunlara inanmaq çox çətindir. Bəs siz nə deyə bilərsiniz, cavan oğlan? Ən kiçik qardaş Oriol iddia etdi ki, o, onun qarşısına çıxan hər bir adamı, heyvanı, quşları ovsunlaya bilər. Sənin xüsusiyyətlərin mənə çox qeyri-adi görünür. Kral onların dördünə də baxdı və fikrə getdi. Niyə də yox, bu ki əladır. Bəyər başa düşmürsünüz, bu adamların sizin şəhzadə Elenaya qovuşmağınız üçün köməyi dəyə bilər. Beləliklə, kral onlardan nə istədiyini başa saldı. Onlar da buna razılaşdılar. Növbəti səhər üç qardaş işə başladı. Kral onlar üçün müxtəlif materiallar gətirilməsini istədi. Ən balaca daşdan, ən möhkəm metala kimi. Edmund artıq öz qalasını tikməyə başlamışdı və üç gün keçdikdən sonra qala hazır oldu. Möhtəşəmdir, elə deyilmi? Qalaya valeh olaraq Edmundu çağırdı və Kostyanın yanına getdilər. Mən sənin qardaşının qayığı çox qeyri-adi formada düzəltdiyini gördüm. Hə, onun düzəltdiyi qayıqlar bizim digər gördüyümüz qayıqlardan fərqlənir. Bu da onun qayıqlarının xüsusi cəhətidir. Belə ki, onlar limana çatanda, Kostya qayığı hazırlayıb qurtarmışdı. Qayıq həqiqətən də qeyri-adi formada idi. Hətta o, kiməsə gülməli görünə də bilərdi. Amma krala yox. Dedim ki, krala yox. Bağışlayın. Zatəaliləri, qayığı düzəldib qurtardım. Əla! Gəlin üçüncü qardaşınızın yanına gedək. Onlar kralın şəxsi emalatxanasına gedib, orada Demianın əlində çox maraqlı görünən bir alətin olduğunu gördülər. Bu, tor atan silaha oxşayırdı. Tutmaq yaralamaqdan yaxşıdır. O xeyirxah cavandı, elə deyilmi? Hə, oxşayır. İndi isə Edmund, öz qalandan Şahzadə Elenanı görə bilərsən? Hə, mən onu artıq görmüşəm. Aşağı enmək istəyəndə dünyanın şərq hissəsinə nəzər saldım və Şahzadə Elenanı gördüm. Çox gözəldir, amma hər tərəfdən ciddi şəkildə qorunur. Hə, deməli çətin olacaq. Onun atası çox sərtdir. O öz sarayına asanlıqla heç kəsi buraxmır. Siz demişdiniz ki, ora çatmaq üçün 10 il lazımdır. Mənim qayığımla isə bir həftəyə çata bilərsiniz. Hə, bu çox yaxşı xəbərdir. Bəs sən necə, Damian? Mən də bizi hər hansı bir xətərdən öz alətimlə qoruya bilərəm. Əla! Amma yeganə problem... Gözətçilər! Əla həzrət, yadınızdadır, mən demişdim ki, mən demək olar ki, hamını ofsunlaya bilərəm. Şübhəsiz ki, mən saraya asanlıqla daxil ola bilərəm. Növbəti gün onların hamısı Şərq Krallığına yola düşdülər. Kostyanın dedikləri düz çıxdı. Onlar ora düz bir həftəyə çatdılar. Saraya getməliyik. Oral! Oral! Necə də sevimli balaca itdi. Oral, öz ofsununu Şahzadə Elena üçün qoru. Bəli, Əla həzrət. Beləliklə, onlar saraya getdilər və Oral tezliklə işinə başladı. Gözətçilər deyəsən, biraz yumuşalıblar, amma inanmıram ki, onlar bizə daxil olmağa icazə versinlər. Baxın, Oral bura işarə eləyir. O bizi çağırır. Çox təəccüblənərək, kral və digər qardaşlar rahatlıqla saraya keçdilər. Bu oğlana söz ola bilməz.
Beləliklə, Oriel sarayın qapısına gələnə qədər qarşısına çıxan hər bir gözətçini və hər adamı ofsunlayırdı. Siz bura necə gələ bilmisiniz? Mənim gözətçilərim hardadır? Zat-aliləri, biz sizin qüdrətli səltənətiniz haqqında eşitmiş səyahətçi tacirlərik. Və hər kəsə məlumdur ki, belə bir krallığın layiqli də hökmdarı var. Oriel sehirbaza hər cür yaltaqlandı. Və aman tanrım, o elə pörtmüşdü və elə gülümsəyirdi ki, buna baxmaqdan utanmırsınız, Əla Həzrət? Ha? Üzr istəyirəm, fikrim biraz yayınmışdı. Niyə? Gözəl şəhzadə Elena buradadır. Və onun gözəlliyi sadəcə şayə deyilmiş. O diqqətlə baş verənlərə baxırdı. Zati aliləri, sizin qızınızla danışa bilərikmi? Hə? Yox, demək istəyirəm. Əminəm ki, siz çox anlayışlı və incə bir insansınız. Düzdür? Kral icazə verdi və Oriel şəhzadəni ofsunlamağa çalışdı. Oriel onun gözləri və gözəlliyi haqqında elə şirin-şirin danışırdı ki, hətta kral Orxidey də qıpqırmızı qızardı. Amma deyəsən şəhzadə Elenaya bu sözlər təsir etmirdi. Cavan oğlan, məni çoxları ofsunlamağa çalışıblar. Ona görə də sizin sözlər mənə təsir etmir. Aman tanrım, bu qardaşları və kralı mat qoydu. Mən heç bunu gözləmirdim. İndi neyniyək? Mən bilmirəm, cənab. Bəs niyə onunla səmimi olmayasız? Ha? Səmimi? Səncə bu işə yarayar? Bundan başqa bir yaxşı fikriniz var? Şahzadə Elena, mən kral Orxideyəm. Və bu yolu sizə evlilik təklif eləmək üçün qətələmişəm. Əgər bunu istəsəz. Səmimi deyim. Gözlənilməz oldu. Yaxşı. Sizinlə krallığınıza gedəcəm. Gördünüz? Demişdim ki, bu işə yarayacaq. Ancaq siz məni tutmalısınız. Bu nə deməkdir? Birazdan bunu başa düşəcəksiniz. Bu təklifdən çaşbaş qalan kral sehirbazla vidalaşdı və şəhzadəyə qayığına tərəf gedən yolu göstərdi. O qayığa çıxdı və tezliklə onlar şəhzadənin krallığını tərk etdilər. Bir gün dənizdə olarkən şəhzadə birdən kral Orxideyə yaxınlaşdı. Uçsuz-bucaqsız dəniz məni bezdirdi. Odur ki, mən evə qayıtmaq qərarına gəlmişəm. Evə? Necə? Onlar şəhzadəyə təəccüblə baxarkən, şəhzadə birdən quşuna çevrildi. Oh, yox! Hamı narahat oldu, amma Damian sakit idi. O silahını götürüb nişan aldı. O atəş açdı və silahdan çıxan top al quşu tələyə saldı. Ha? Mən niyə quşunu görmürəm? O siçana çevrildi. Yəqin ki, onu tutmaq deyəndə bunu nəzərdə tuturdular. Qayığa çatan kimi, Damian dəli pişik kimi siçanın dalınca qaçdı. Şəhzadə gizlənməyə bir yer tapmadığına görə qayıqdan tullandı. İndi o balıq oldu. Damian onun arxasıca üzdü. Okeanın dərinliyinə daldı və axır ki, balığı tutdu. O sudan çıxdı və tezliklə şəhzadə öz normal görünüşünə qayıtdı. Sən deyəsən məni tuta bildin. Bəli, indi sən mənlə qalacaqsan. Hə, mən səninlə sənin krallığına gedəcəm. Və ancaq səni sevsəm, səninlə evlənəcəm. Əgər sevməsəm, öz krallığıma qayıdacam. Bu, ədalətli qərardır. Vav, indi onu öz yanında saxlamağın bir yolunu tapmalısan. Beləliklə, onlar geriyə. Kral Orxideyin krallığına üzüb qayıtdılar. Orada şəhzadə kral Orxideyə ürəkdən vuruldu və onunla evləndi.
Bəs qardaşlar necə? Onlar kral tərəfindən yaxşıca mükafatlandırıldılar. Ancaq əkinçiliyə qayıtdılar. Çünki düşündülər ki, taxıl zəmilərində olan qızıl onlar üçün yetərlidir.